Süt toplama məntəqəsi Amerika Birləşmiş Ştatları Beynəlxalq İnkişaf Agentliyinin Azərbaycan hökumətinin birgə maliyyə dəstəyi, yerli bələdiyyə və icma üzvlərinin birgə töhfəsi ilə həsriyə gəlib. İstifadəyə verilən məntəqə məmişlər, qaralar Əsədli və Qafarlı kənd sakinləri, həmçinin Sükant sakinlərinin 5346 nəfərinə gündəlik gəlir imkanlarını yaxşılaşdıracaq. Qeyd edək ki, sözü gedən kənd sakinlərinin əsas məşğuliyyəti heyvandarlıq və südçülükdür. Ərazidə gündəlik süd istehsalının həcmi 4500 litr təşkil edir. Fermerlər bu məhsulun yalnız 50%-nə satmaq imkanı əldə ediblər. Məhsulun tən yarısı isə məlum səbəblərdən itkiyə gedir. Yeni süd toplama mntəqəsi isə bu itkilərin qarşısını alacaq. Bu yeni tikilmiş məntəqə 4 icmanın üzvlərindən 5300-dən artıq insan yararlanacaq və onların həyat şəraitini yaxşılaşdıracaq. Şəmsistan fikrətli Aydin Yavərzadə Dünya TV